Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən törədilən təxribat nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu Bədəlov Cavidan Zaur oğlu İsmayıllı da dəfn edilib. Şəhid doğulub boya başa çatdığı İsmayıllı rayonunun Talistan kənd qəbiristanlığında torpağa tapışırılıb. Dəfn mərasimində Cavidan Bədəlovun ailə üzvləri, yaxınları, rayon rəsmiləri, ictimaiyyət nümayəndələri və hərbçilər iştirak ediblər. Qeyd edək ki, sentyabrın 12-si gecə və 13-ü səhər saatlarında Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanla dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Cavidan Bədəlov düşmən təxribatının qarşısını alan zaman qəhrəmancasına şəhid olub. Başın sağ olsun vətən. Allah şəhidlərimizə rəhmət, yaralılarımıza şəfa versin. Qarabağ Azərbaycandır.